Salam dəyərli izləyicilər. Bu video sizlərə güvənli şəkildə məxfuz sınaq suallarını izah edəcəm. 11-ci sinif A variantı buraxılış imtahanı tipindədir. E, Mətn sualları bundan öncəki 2 videoda izah olunmuşdur. İndi isə dil qaydalarını izah edirəm. Tələffüz formasında verilmiş hansı sözün yazılışında qoşa saitlərdən istifadə olunmur deyir. Burada söz bədii şeklinde yazılır. D variantında inşaat. Burada ise tessüv. Bu ise metbe şeklinde yazılır. Gördüğünüz gibi Buraya qədərki sözlərin hər birində eyni cinsli sait qoşalığı var. Ancaq bu C variantında isə söz bu şəkildə yazılır: növbə. Bu samitenin düşməsi hesabına özsaiti uzanmış olur. Və qoşa saitdə burada istifadə olunmadığı üçün C variantını qeyd edirik. Nöqtələrin yerinə yazıla biləcək nömrəli işləndiyi cümlələni müəyyən edir ə e, quruluş cömrəkkəb isim olsun və yaxın mənalı sözlərin birləşməsindən yaransın deyir. A variantında mürəkkəb söz var, ancaq isim deyil. Ona görə bunu çıxırıq. B variantında da mürəkkəb söz burada var, ancaq e, isim deildiyə bunu da çıxırıq. C variantında mürəkkəb isim var, ancaq Yaxın mənalı yox, eyni sözün təkrarı deyə bu variantı çıxırıq, çünki burada yaxın mənalı istəyirdi. D variantında isə güllü çiçəkli isim deyil, sifət olduğu üçün çıxırıq və burada dana buzov sözü var və bunlar mürəkkəb isimdir, konkretdir və yaxın mənalı sözlərin birləşməsindən yaranmışdır. Hər 3 şərti ödədiyi üçün cavabımız E olacaqdır. Gəm fəilindən sonra hansı şəkilçi və ya şəkilçilər işlənsə, həm kök, həm də şəkilçinin yazılışı ilə deyişi fərqlənir. Birinci sözü artırsaq və bunun tələffüz şəkli gənmək şəklində tələffüz olacaq dilimizə məxsus sözün sonra q ilə qovrararsa və sait gəlməzsə xəyə keçər və keçdi. Və n-ı birləşməsi əsasən m-ı şəklində tələffüz olunur və bu da burada dəyişmiş oldu. Və verilən şərtə əsasən həm sözün e, kökünə də dəyişiklik var, həm də şəkilçisində dəyişiklik var. Ona görə biri götürülür. ikinci şəkilçini artırırıq. Burada isə şəkilçidə fərq oldu, ancaq e, sözün kökündə fərq olmadı deyə ikini götürə bilmərik. Üçüncü şəkilçini artırırıq və burada da sadəcə rəq şəkildə dəyişiklik baş verir. q-x-ə keçir. Və sözün kökündə də fərqlilik olmadı deyə bu üçüdə çıxırıq. Burada yeni n-ı birləşməsinə görə m-m olur. Ancaq şəkilçi m-ədə faktiki olmadığı üçün bunu da götürməyəcəyik. Demək ki, həm sözün kökündə, həm də şəkilçisində deyiliş və yazılış fərqi olan yalnız bir oldu. Ona görə də onu qeyd edirik. Hansı cümlədə frazeoloji birləşmə işlənməmişdi? Burada bel bağlamaq, qan almaq, burada c variantında əl qaldırmaq yəni cəzalandırmaq mənasında. Burada isə həqiqətən də qoyunlar tez-tez yolunu aza bilər deyə ona görə də e, bu həqiqi mənda işlənibdi. Yolunu azmaq e, başqa mənada işlənsəydi, e, götürmək olarardı məsələn. Desəydi ki, Əhməd yolunu azıbdır. Bu zaman e, frazeoloji birləşmə kimi götürə bilərdik. Ancaq də variantı götürə bilmirik və burada baş girləmək var, o da frazeoloji birləşmədir. Aşağıdakı cütlüklərdən hansında məna əlaqəsi digərlərindən fərqlidir? A variantında gördüyümüz kimi, e eks mənə var, kədər-sevinç yenə əksdir, ağlamaq-gülmək əksdir, aşağı-yuxarı əksdir. Ancaq üzgün və qəmgin yaxın mənalıdır, deyə e, bunun yaranması digərlərindən fərqli oldu. Yanaşı verilmiş sözlərdən birinin yazılışı səhvdir. Hərəkət sözü var və hərəkət sözü də var. Hər ikisi doğrudur. Ədəbiyyat sözü var və əbədiyyət sözü var və hər ikisi doğru yazılıb burda da. Mənəviyyət də var, mədəniyyət də var və hər ikisi doğru yazılıbdır. Üslubiyyət var və ümumiyyət sözü də var və ikisi də doğru yazılıbdır qabiliyyət sözü var və doğru yazılıbdı. Ancaq burada qalibiyyət olmalı idi. A yox, ə e, və a ilə yazılması səhvdir. Ona görə də cavab olaraq yeni götürəcəyiniz. Hansı saylardan sonra il sözünün cəmdə işlənməsi heç bir halda doğru deyil? deyil. Eee, burada min sözü müəyyən miqdar sayıdır. Bildiyimiz kimi müəyyən miqdar saylarından sonra gələn isimlər təkdə tə işlənməlidir. Ancaq istisna kimi 100 illər, min illər eee şəklində işlənə bilər deyə eee bunu istisna kimi işlədə bilərik. Ona görə biri çatdı. Və təqribi təxmini miqdar saylarından sonra gələn isimlər təkdə tə işlənməridir və burada cəmdə olduğu üçün eee doğru olmayan variant kimi 2-ni götürəcəyəm. Sıra sayından sonra gələn isimlər həm təkdə və həm cəmdə işlənə bilər və burada da cəmdə işləndiyi üçün doğrudur. Ona görə bunu çıxırıq. Bir neçə sayından sonra gələn eee isimlər təkdə işlənməlidir və cəmdə işləndiyi üçün yanlıştır və bizdən də yanlışı istədiyi üçün 4-ə götürürük və çox sayından sonra gələn isimlər həm təkdə, həm də cəmdə işlənə bilər diyə. E və burada cəmdə işlənməsi də doğrudur. Və cavabımız 2 4 olacaqdır. Tək adam söz birləşməsindəki sözlərin təhlili ilə bağlı cədvərin hər iki xanasında yanlış fikir yazılmış bəndi müəyyən edin. E a variantında deyir ki, tək sözünün deyilişi və yazılışı fərqlənir. Hey, tək hecalı və sonu k ilə bitən sözlərin deyilişi və yazılışı fərqlənmir. Tək, tik, tük, e, bu tipli sözlərdə q ilə olduğu kimi də tələffüz olunur, bu isə fərqlənir deyə yanlışdır. İkinci tərəfinə baxırıq. İkinci sözün səhətlə başlaması birinci sözdə k-ni əvəzlənməsinə səbəb olar. E, Bu ouz sözlərə aiddir ki, çox hecalı olsun. E, məsələn, çiyələk, çiçək, çörək sözlərindən sonra s ilə başlayan e, söz gəlsəydi, o zaman Q-nun əvəzlənməsi baş verərdi. Ancaq bu tək hecalı sözlərə aidd deyil deyə bu da səhvdir. Və bizdən də hər kəsin xananın yanlış olduğunu istəyirdi deyə cavabımız ağ olacaqdı tək sözünü hecalara ayırmaq mümkün deyil. Bu doğru fikirdir. Biz də hər ikisini soruşurduq. Adam sözü ahəng qanuna tabedir. Bəli, a qalın və burada da a qalın. Bu da doğrudur. Tək sözü kar, adam sözü isə cingiltiri samitlə bitir. Bəli, bu karla bitir və adam sözü mü cingiltiri ilə bitir. Bu da doğrudur. Adam sözünü sətrdən sətrə keçirmək olmaz. Bu da doğru fikirdir. A yazıbdan keçə bilmərik və ya ad yazıb bu biri şəkildə saytı bu biri tərəfə keçirə bilmərik. E, və bu da doğru fikir olduğu üçün heç digər xanalara baxmağa gərək qalmır. Hansı gün məni ilk sözü hər şəkildə qəbul etməyib, birinci sözə baxırıq ki, qonaqları qarşılayıb kimi burada təsirli halın şəkildəsi var. Burda yönlük halın şəkilçisi var. Burda masanın üstü və özünə nəzərdə mənsubiyyət gəlibdir. Bu da yiyəlikdir. Bu da qeyri-müəyyən yiyəlikdir. Ancaq bizdən Hal şəxsinin qəbul etmədiyini soruşur və burada da qeyriməyə yiyəlik hal olsa da şəkilçi yoxdur. E, və ona görə də qəbul etməyən kimi də d variantını qeyd edə bilərik. Burada isə m mənsubiyyət, n isə yiyəlik hal şəklisidir. Buna görə yeganə variantımız d qalacaqdır. Hansı numara da sifət işlənməmişdir deyir. Burada ağıllı sözü var. B variantında dağ isimdir, it isimdir, gəldi feildir, bağ isimdir, it isimdir və qovladı feildir deyə. Burada heç bir sifətə rast gəlmədik deyə cavabımız B olacaqdır. Burada cahildi, burada baş bilənsizdir və burada da İkinci sözüdür ki, baxmayaraq ki, ismin xüsusiyyətini daşıyır, ancaq yenidən morfoloji cəhtdən sifət sayılır. Demək ki, sifətin olmadığı yeganə variant B variantı imiş. Bu qədər dəyərləndirəcəyik. Bildiyiniz kimi, buraxılış imtahanında 10 dil qaydası olur və 10 dənə sualın hər birini izah etdim. Diqqətinizə görə təşəkkürlər. Hər kəsə uğurlar.